53 yaşlı Akif Məmmədov 6 il əvvəl həyatının ən dəhşətli diaqnozunu işləndə tam sağalmaq barədə düşünmürdü. Dediyinə görə diş çəkdirərkən həkim səhlənkarlığının hamının qorxulu kabusuna çevrilən hepatit B qaraciyər virusuna yoluxdurulur. Hansı həkimə müraciət edibsə, tam sağalacağına zəmanət verən olmayıb. Xəstəliyin 2-3-cü ilində əllərində, başında, hətta boğazında tünd rəngdə ləkələr əmələ gəlməyə başlayır. Vəziyyətdən narahat olan pasiyent ləkələrin üzünə də keçib yayılacağından qorxur. Akif Məmmədov medisina aza başına gələnləri və xəstəliyi ilə mübarizədə özünün tətbiq etdiyi metodu bölüşür. Ləkələrdən sonra həkimə müraciət edən 53 yaşlı kişiyə bunun qaraciyərdə virusun yaratdığı fəsadlarla bağlı olduğu deyilir. Elə həmin vaxtdan müxtəlif məlhəmlər, mazlar tövsiyə edilir. Lakin həkimin yazdığı məlhəmlərin ləkəyə heç bir faydası olmur. 3 il sonra xəstəliyi ilə bağlı internetdə araşdırma etməyə başlayan xəstə, dəvətkanı, el arasında qanqal deyilən bitkinin toxumunun qaraciyərə faydası haqqında məqaliyə rast gəlir. Elə həmin gündən bu üsulu tətbiq edir. Həm də oxucumuz olan pasiyent həmin resepti təqdim edir. Bir xeyli qanqal toxumu yığılıb və ya alını büyüdülür. 2 çay qaşığı toxumdan hazırlanan çayı hər gün 200 mg olmaqla içilir. Gündə bir dəfə yeməkdən azı yarım saat əvvəl qəbul edirsiniz. Gündə 2 stəkandan çox olmaz. Bu prosedura bir aydan bir fasilə ilə yenidən davam etmək olar. Akif növbəti dəfə müayinələrdən keçəndə nəticə həkimləri şoka salır. Virus qanda olsa da heç bir fəsad törətməyib. Sadəcə daşıyıcı kimi qalıb. Estetik cəhətdən heç də xoş görünməyən ləkələr isə azalmışdı. 53 yaşlı kişi bu müalicə üsulunun müsbət təsirindən sonra israrla davam edib. Daha bir il keçdikdən sonra isə təkrar analizlər aparılıb. Nəticə daha da ürək açan olub. Qanda hepatit B virusu aşkarlanmayıb. Qaraciyər normaldır, ləkələr isə tamamilə itib.